Salam aleyküm, hörmətli, dəyərli Azərbaycan şəxsiyyəti və eyni zamanda vətənpərvər oğlu jurnalist nömrə 1 olaraq Fuad Abbasov. Mən çox istəyərdim ki, siz Azərbaycanda deputatlığa namizəd verənsiz və o zirviyə qalxasınız. Və mən bütün Azərbaycan xalqından xahiş edirəm ki, gəlin bir yerdə həmrəy olağın və Fuad Abbasovu bu zirviyə yüksəldəyin. Çox sağ olun, təşəkkür edirəm.